Çay içmək adəti böyük bir mədəniyyətdir. Və həyat öz-özünü daim yenilən bir proses olduğu üçün çay mədəniyyətdə özünü yeniləyir. Və bugün mən sizi Instakapla tanış edəcəm. Bu nədir? Bunun içində çay da var, bitki çay da var, yaşıl çay da var, kofesi də var. Yəni, hər şey bu, bunun içindədir. Da o sallama türklər demiş çay olurdu, ondan istifadə etməyə ehtiyac yoxdur. Hər şey bundadır. Qiymət də nədir? 20 qəpik. Qaynar suyu süzürsən və içirsən. Hoş olsun. Instakap. Daha sərfəli və daha rahat. Marketlərdən soruşun. Həyatı addım-addım yaşayıram səninlə birgə. Ayazlı gecələrimdə, günəşli gündüzlərimdə səninlə.